Müəllimlər, hər vaxtınız xeyirli olsun. Bugünkü mövzumuz məktəbə qədər təhsil müəssisələrində təhsil verənlərin hüquq və vəzifələri, uşaqların hüquqları, valideynlərin hüquq və vəzifələri dərsini keçəcək. Qeyd edim ki, bu hüquq vəzifələr həm müsabiqə mərhələsində qarşınıza çıxacaq, həm də ki, müsahibə mərhələsində. Ona görə də, bunları əzbərləmək lazımdır, diqqətli fikir vermək lazımdır ki, hamısını bilək. Və qeyd edim ki, təhsil verənlərin hüquqları azdır. 5 dənədir. Bunu rahat şəkildə yadınızda saxlaya bilərsiniz. Başlayaq. Birinci deyir ki, əslində hüquq deyək nədir? Hüquq bizim haqqımızdır. Biz bunu tələb edə bilərik. Vəzifə isə bizim borcumuzdur. Biz buna əməl etməliyik. Birinci başlayırıq təhsil verənlərin hüquqları ilə. Təhlükəsizlik və normal iş şəraiti ilə təmin olunmaq. Bu aiddir müəllimlərin hüquqlarına. Əlbəttə ki, tək müəllimi yox, bütün işləyənlərin hüququdur ki, təhlükəsiz mühitdə, normal iş şəraiti ilə təmin olunsun. Birincisi olduğu təhlükəsizlik və normal iş şəraiti ilə təmin olunmaq. İkincisi nədir? Təhsil prosesinin təşkilində, idarə olunmasında, təhsil layihələrində iştirak edə bilmək və idarəetmənin təkmilləşdirilməsi ilə bağlı təkliflər irəli sürmək. Hər hansı bir iclas olsun, hər hansı bir layihə olsun, orada müəllim öz fikirlərini, öz layihələrini irəli sürə bilər. Bu da müəllimin hüququdur, haqqıdır. Üçüncüsü, şərəf və ləyaqətinə hörmətlə yanaşmağı tələb etmək. Bu da müəllimin hüququdur, haqqıdır. Sonra təhsil prosesində tətbiq olunan formanı, metodu və vasitələri sərbəst seçmək. Müəllim istəyir məşğələ keçir, istəyir məsələn hər hansı bir üsul, iş formasını, iş üsullarını seçir, tutaq qrupla iş edəcək bugün və yaxud da ki, hər hansı bir iş üsullarından olsun, nağıl etmədən, klasterdən istifadə edir. Müəllimin haqqıdır, bunu seçə bilər. Beşincisi, mükafatlandırılmaq və tərtib olunmaq. Mükafatlandırmaq və tərtib olmaq, müəllimin haqqıdır. Müəllim, hər hansı bir sertifikatla tərtib oluna bilər. Bir növ müəllimi həvəsləndirmək üçün, bu da müəllimin haqqıdır, hüququ deməkdir. Sonra gəlir müəllimin vəzifəsi, borcu nədir müəllimin? Birincisi, məktəbə qədər təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Daha sonra ixtisasını artırmaq, peşəkarlıq səviyyəsini yüksəltmək, sertifikasiyadan keçmək. Müəllim, indi işləyən müəllimlər üçün qarşıda sertifikasiya imtahanıdır. Müəllimin vəzifəsidir ki, borcudur ki, həmin sertifikasiya imtahanında iştirak etsin. Hər zaman yaradıcılıqlarla məşğul olsun, yaradıcı bir müəllim olsun, peşəkarlıq səviyyəsini yüksəltsin, çoxlu biliklərə malik olsun. Bu da müəllimin borcudur, vəzifəsidir. Sonra dövlət təhsil standartlarına uyğun təhsil alanları zəruri bilik və həyati bacarıqlara yiyələnməsini təmin etmək. Bu da müəllimin vəzifəsidir. Müəllim hər bir uşağa zəruri həyati bacarıqları, onlara təhsili öyrətməlidir, təhsil verməlidir, tərbiyə verməlidir. Müəllimin vəzifəsidir. Məktəbə qədər təhsil müəssisəsinin daxili nizam-intizam qaydalarına əməl etmək və əmək müqaviləsində nəzərdə tutulan vəzifə funksiyalarını yerinə yetirmək. Bir müəllim bağça olsun və yaxud da məktəbdə işləyirsə, o məktəbin və yaxud da bağçanın nizam-intizam qaydalarına əməl etməlidir. Hər bir məktəb olsun, bağça olsun, özünün qanunları, qaydaları var. Hər bir müəllim ona əməl etməlidir. Təhsil alanlara Azərbaycan xalqına, dilinə, dininə, adət-ənənələrinə, dövlət rəmzlərinə, sonra Azərbaycançılıq və vətənpərvərlik ruhunda tərbiyə etməlidir. Əlbəttə ki, bir müəllim olaraq bizim borcumuzdur ki, hər bir uşağa biz Azərbaycan vətəndaşıyıq, dilimizi, dinini, adət-ənənəsini, dövlət rəmzlərini, deyək ki, uşaqlara xəbərdar olsunlar. Uşaqların şərəf və layiqətinə hörmət etmək, pedaqoji etika və əxlaq normalarına riayət etmək, təhsil iqtisadını yüksək tutmaq, ziyalılıq nümunəsi göstərmək. Hər zaman müəllim özünə hörmət etməli, özünü hörmətli aparmalı, o adı yüksək tutmalıdır. Uşaqların təhlükəsizliyi və sağlamlığın qorunmasında bilavasitə iştirak etmək, onları fiziki və psixi zorakılığın bütün formalarından qorumaq, uşaqların təlim tərbiyəsini və inkişafı ilə bağlı daim valideynlərlə əməkdaşlıq etmək,
Müəllimin borcudur, vəzifəsidir. Müəllim həm uşağın nailiyyəti, həm fəaliyyəti haqqında valideynlərlə məsləhətləşməli, valideynlərlə əməkdaşlıq etməlidir. Bu da bir müəllim kimi bizim vəzifəmizdir. Sonra təhsil alanları müəyyən edilmiş təhsil standartları əsasında məktəb təliminə hazırlamaq. Müəyyən edilmiş qaydada ildə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək təhsil verənin vəzifəsidir, yəni borcudur. Və qeyd edək ki, keçirik valideynlərin hüququna. Valideynlərin hüququ, yəni hər bir valideynin, müəllimin vəzifəsi hüququ olur. Valideynin hüququ nədir? Övladı üçün məktəbə qədər təhsil müəssisəsi seçmək. Yəni valideyn istər öz evinə yaxın, istər öz iş yerinə yaxın təhsil müəssisəsini uşağı üçün seçə bilər. Sonra məktəbə qədər təhsil müəssisəsində təhsil prosesinin təşkili və keyfiyyəti, həmçinin övladının qəyyumluğunda olan şəxsin davranışı olsun, qidalanması olsun, fəaliyyəti haqqında, nailiyyəti haqqında məlumat almaq, yəni valideynin haqqıdır. Müəllimdən, bağçadan məlumat ala bilər. Təhsil alanların hüquq və maraqlarını müdafiə etmək, müəssisənin ictimai idarə olunmasında və mədəni kütləvi tədbirlərində iştirak etmək, iclaslarda iştirak etmək, layihələrdə iştirak etmək bir valideyn olaraq, əgər məsələn müəllim əməkdaşlıq edirsə, valideyni çağırsa, valideyn də hüququdur ki, orada, yəni haqqıdır. Düzdür, istər iştirak edə bilər, istər etməz, yəni haqqıdır, öz istəyinə bağlıdır. Valideynlərin vəzifəsi nədir, borcu nədir? Övladının qəyyumluğunda olan şəxsinə erkən yaşdan fiziki, əxlaqi və intellektual inkişafına şərait yaratmalıdır. Yəni uşaqları təhsillə təmin etməlidir, valideyn olaraq, yəni borcudur. Övladına Azərbaycan xalqının adət-ənənəsini, mənəvi dəyərlərini, ana dilinə qarşı hörmət, məhəbbət ruhunda tərbiyə etməlidir. Biz dedik ki, yəni müəllimin də vəzifəsidir ki, yəni Azərbaycan xalqına, dövlətinə, baxın, göstərəcəm. Azərbaycan xalqına, dövlətinə, dininə və dövlət rəmizlərinə hörmət ruhunda tərbiyə etməlidir uşaqları. Müəllimin vəzifəsidir. Amma müəllimdə təhsil alanlar verir. Amma valideyndə verir. Valideyndə isə deyir ki, övladına Azərbaycan xalqının adət-ənənələrini aşılamaq, tərbiyə etmək. Və valideynin vəzifəsidir. Müəllimin də vəzifəsidir, valideynin də. 3. Məktəbə qədər təhsil müəssisəsinə daxili nizam-intizam qaydalarını əməl etmək və valideynlər və digər qanun nümayəndələr arasında bağlanmış müqavilənin şərtlərini əməl etmək. Yəni, yenə də deyirəm, hər bir bağçanın qayda qanunu olur, hər bir bağça müqavilə qoyur, onun şərtləri olur və valideyn də buna əməl etməlidir. Uşağın hüquqları gəlir. Həyat və sağlamlığı üçün təhlükəsiz şəraitdə mənəvi psixoloji cəhətdən sağlam pedaqoji mühitdə təhsil almalıdır, keyfiyyətli təhsil almalıdır. Şəxsiyyətin alçaldılmasına, mənəvi psixoloji durumuna, sağlamlığına zərər vuran hərəkətlərdən qorunmalıdır. Fiziki və psixoloji zorakılıq hallarından qorunmalıdır. Uşaqların sağlamlığına, mənəvi psixoloji durumuna zərər vuracaq istənilən informasiyalardan, istənilən təbliğatdan müdafiə olunmalıdır uşaq. Ödənişsiz tibbi xidmətdən istifadə edə bilər, nitq qüsurlu uşaqlar, görmə qabiliyyəti olan uşaqlar, yəni istifadə edə bilər tibbi xidmətdən. Müəyyən olunmuş normativlərə uyğun qida ilə, keyfiyyətli qida ilə təmin olunmaq uşağın hüququdur, haqqıdır. Asudə vaxtının təşkilində, istirahətin səmərəli təşkilində, yəni münasib şəraitlə təmin olunmaq da uşaqların hüququdur. Yəni qeyd edim ki, çətin bir mövzu deyil. Yəni hamısını bunları bilməliyik. Yeri gəlsə bizə müsahibə mərhələsində də olsun, müsabiqədə də lazım olacaq. Çətin bir mövzu deyil. Sağ olun müəllimlər.